Pərvin, zəhmət olmasa gəl görək. Yaxşı olar Pərvin, rəv sıxma. Nə bilim vallahi. Bu, alça, bu alçalardan sonra pis olmayacaq. Mən prosto bilmək istəyirəm o, o səslər nə idi? Yəni yox, yoxsa hə? Yəni gələcəkdə bilsin də, bir də verişə gələr. Orada sonra çıtlar gəlirdi, belə çıt. Gəlsin Şəkir. Yox, inanmıyorum, çıt körüyordu da. Əgər səni əsəbləşdirsə, onu döyərsən, döymərsən. Döyərəm. Döyərsən, baxaq görək kimdən söhbət gedir. Düz eləyirəm. Düz eləyir, aha. Döyləsə adamdır. Aha, aha, deyir yaxşı döyləsə adamdır. Özü az döyməmişəm. Qəşən kötəliyi canı var onun. Opa, qəşə. Yox, düz deyir, əslində mən də istəyirəm onu döyləyəm. Amma xətrin çox sıxıram, çox yaxşı. Növbəti Şəkil gəlsin. On zarafatlarını bəyənirsən, bəyənmirsən. Yox, Kənan MM-di yəqin. O kimdir qocalığı da? Ama çok yakışı insan da. O gün onunla bir çekilişteydi. Çok mehriban, çok bir şey olan kişidir. Demek Erşad Qarayevin zarafatı. Onun kimi beğenirəm. Çok duzlu adamdır. Kenan Emem'in zarafatı. Yok, beğenmirəm. Onu beğenmirsən. Özün haberi var. Öldüreceğim her şey. Çoğu kız bana da çıkıp etkiler. Növbəti şəkil gəlsin. Onu sevirsən ya sevmirsən? Yəqin sevərəm. Sevərsən, bir bax gör. Bir Korkuram. Bax gör. Yox, bir bax da. Yox da. Yox. Yox. Yox, sevmək baxır, nə tər sevmək. Yox, belə. Hə, insan olaraq, hə. Zaur Kamal hamımızın sevimlisidir. Buradan salamlayırıq. Mən başqa cür başa düşdüm. Hə, mən sən başqa cür. İnşallah bir dəfə də elə söhbət qurarım. Hə, yaxşı. Növbəti şəkil gəlsin, oturub onunla şov biznesdəkilər haqqında qeybət eləyərsən, eləmərsən. Eləmərəm. Eləmərsən, baxaq görək. Eləmərsən, mən ama deyim, ama yaxşıdır ha, onunla belə nişangaha düşkəyir. Yox, eləmərəm, niyə eləmərəm? Çünki özüm qeybətçil adam verim, qeybəti sevim. Ay, sabah oradan başlamaq lazımdır, ama mən eləyərdim. Aha, növbətim. Hə. Onunla rastlaşsan, yalandan üzünə gülüb yola verərsən, yoxsa yola vermərsən? Vermərəm. Yalandan belə yola vermərsən. Baxaq görək. Elcan, düz eləyirəm, elə vermirəm. Düz eləyirsən. Dədiyin üstündə durur. Hə, o deməkdir ki, Pərvin kifayət qədər həssas qızdır. O elə başa düşdü ki, orada söhbət kimdən gedir. Mən düz hədiyə vermişik ona bunu. Salam, çok sağ ol. Teşekkürler. Əməlli başlı, sən iş görürsən.